Ermənilərin təxribatları davam edir. Ağdamda mövqelərimiz atəşə tutuldu, Xocavənddə mina partladı. Bu və digər xəbərlər barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcəyik. Sabahınız xeyir olsun, dəyərli izləyicilərimiz. Günün ilk xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Ağdam istiqamətində mövqelərimiz atəşə tutuldu. Müdafiə Nazirliyi erməni təxribatı ilə bağlı məlumat yaydı. Xocavənddə yük avtomobili minaya düşdü. Həlak olanlar var. Tanışlar arasında düşən mübahisə cinayətlə bitdi. Vətən müharibəsi iştirakçısı bıçaqlanaraq qətlə yetirildi. İndi isə daha ətraflı. Ermənilərin təxribatları davam edir. Bu dəfə Ağdam istiqamətində mövqelərimiz atəşə tutulub. Sentyabrın 18-i saat 23:50 radələrində Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Ağdam rayonu istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb. Düşmənin gizli ölüm toxumları təhlükə saçmağa davam edir. Belə ki, Xocavənddə yük avtomobili minaya düşüb. Hadisə nəticəsində iki nəfər həyatını itirib. Sentyabrın 19-da saat 4:00 radələrində Xocavənd rayonu ərazisində yük avtomobilinin tank əleyhinə minaya düşməsi barədə polisə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə məxsus yük avtomobilinin minaya düşməsi nəticəsində sürücü və sərnişini hadisə yerində həlak olub. Əhməd Bəyli Füzuli Şuşa yolunun 58-ci kilometrliyində mina partlayışı nəticəsində iki nəfər mülki şəxsin ölməsi ilə bağlı daxil olmuş məlumat əsasında araşdırmalar başlanılıb. Bu barədə Dövlət Təhlükəsizliyi Xidmətindən məlumat verilib. Qeyd olunub ki, 19 sentyabr 2023-cü ildə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi əməkdaşlarının olduğu Şakman Hovo markalı nəqliyyat vasitəsinin Əhməd Bəyli Füzuli Şuşa yolunun Xocavənd rayonunun ərazisində keçən 58-ci kilometrliyində sülhməramların müvəqqəti yerləşdiyi ərazidə fəaliyyət göstərən qanunsuz erməni silahlı birləşmələrinin təxribat diversiya qrupu tərəfindən bastırılmış tank əleyhinə minanın partlaması, törədilən terror aktı nəticəsində Avtomobil Yolları Dövlət Agentliyinin 43 saylı idarəsinin əməkdaşları olan mülki şəxslər 58 yaşlı Quliyev Fərhad Hüseynağa oğlu və 53 yaşlı Sadıxov Samir Sabirovicin ölməsi müəyyən olunub. Faktla bağlı Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Ermənistan azıq və tağlar mağaralarının dünya irsi siyasına daxil edilməsini həzm edə bilməyərək buna qarşı çıxıb. Xarici İşlər Nazirliyinin sözcüsü Ayxan Hacızadə məsələ ilə bağlı açıqlama verib. Ermənistan ərazi iddialarının davam etdiyini bir daha sübut edib. Bununla bağlı Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə X sosial şəbəkəsindəki hesabında yazıb. UNESCO-nun Səudiyyə Ərəbistanının Ər-Riyad şəhərində keçirilən Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında Ermənistan Azərbaycandakı azıq və tağlar mağaralarının dünya irsi siyahısına daxil edilməsinə qarşı çıxıb. Bu, Ermənistanın ərazi iddialarının davam etdiyini göstərir deyə paylaşımda qeyd olunub. Daha bir mədəni sərvətimiz UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. Xınalıq kəndi və köç yolu bundan sonra beynəlxalq səviyyədə qorunacaq. Bu barədə qurumun Səudiyyə Ərəbistanda keçirilən Ümumdünya İrs Komitəsinin 45-ci sessiyasında qərar verilib. Azərbaycanın Xınalıq və Köç yolu mədəni landşafda adlı nominasiya ərazisi UNESCO-nun Ümumdünya İrs siyahısına daxil edilib. Bu haqda qərar təşkilatın Ümumdünya İrs Komitəsinin Səudiyyə Ərəbistanın Ər-Riyad şəhərində keçirilən 45-ci sessiyasında qəbul olunub. Dövlət Turizm Agentliyinin hazırladığı nominasiyaya əsasən Ümumdünya İrs ərazisi Xınalıq kəndi də daxil olmaqla yerli əhalinin istifadə etdiyi ətraf yaylaq,
Quba, Qusar və Mərkəzi Aran bölgəsinə düşən qışlaq ərazilərini, Abşeron və Hacıqabul, həmçinin onların arasında uzunluğu 200 kilometrdən çox olan tarixi köç yolunu, Quba, Şamaxı, Qobustanı əhatə edir. UNESCO-ya təqdim edilən sənədin əsasını Xınalığın köçəri mədəniyyəti təşkil edir. Əks etdirdiyi ümumbəşəri dəyərlər nəzərə alınmaqla, unikallığı ilə seçilən bu zəngin irs, Xınalıq və Köç Yolu Mədəni Landşafda Allı Nominasiya Sənədi 2021-ci ildə Ümumdünya İrs Komitəsinə təqdim edilib. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev sənəddəki köç yolunun nümunəvi tarixi iqtisadi model kimi təkcə Azərbaycanın deyil, bütün dünya irsinin nadir nümunələrindən olduğunu qeyd edib. Sərsəm açıqlamaları və ideyaları ilə diqqət çəkməyə çalışan separatçılar yenə də ənənələrindən geri qalmır. Bu dəfə onlar Qarabağdakı ermənilərə ərzaq çatdırmalı olan Beynəlxalq Qızılxaç Komitəsinə qarşı təxribat törədiblər. Bu barədə görüntülər yayılıb, süjeti izləyək. Beynəlxalq Qırmızı Xaç Cəmiyyətinin Qarabağın erməni əhalisinə çatdırılmaq üçün 10 ilə dolu avtomobilləri Laçın yolu ilə istiqamət götürərək qarşı tərəfə keçib. Humanitar yardımın Xankəndi səmtində hərəkətinə dair video görüntülər isə həm də başqa rakursdan diqqəti cəlb edir. Separatçıların humanitar yardımı qəbul edərkən belə sərsəm iddialarından əl çəkməməsi, xüsusilə belə bir həssas məqamda təxribata əl atmaları xunta rejimin mahiyyətini tam çılpaqlığı ilə göstərir. Belə ki, separatçılar ermənilərə humanitar yardım aparan avtomobillərin getdiyi yolun üstündə marionet rejimin bayraq dediyi əski parçasını asıblar. Beləliklə də sanki maşın karvanının həmin əski parçasının altından keçdiyi görüntüsünü yaratmaq istəyiblər. Dünyaya car çəkib orada humanitar böhranın yaşandığı yalanına insanları inandırmağa çalışan separatçılar başqalarının xoş niyyətindən də öz sarsaq sayıqlamaları üçün istifadə etməyə çalışırlar. Amma artıq buna inanan varmı? Ağdam-Xankəndi yolunun açılması ilə rəsmi Bakı qarşıya qoyulan prinsipial məqsədlərinə necə nail olduğunu Ermənistana və beynəlxalq ictimaiyyətə sübut etdi. Bunun üçün isə cəmi 3 ay vaxt lazım oldu. Separatçılar buna əngəl olmağa çalışsa da bu mümkün olmadı. Hətta qərb ölkələri Azərbaycanın haqlı mövqeyini dəstəkləmək əvəzinə yenə iki başlı siyasət yürütdülər. Amma bütün bunlara baxmayaraq Azərbaycan öz istəyinə çatdı. Erməni əsilli sakinlərə ərzaq yüklərinin çatdırılması üçün Laçın-Xankəndi yolu ilə yanaşı, Ağdam-Xankəndi yolundan da istifadənin prinsipial əhəmiyyətini həm Ermənistana, həm də beynəlxalq ictimaiyyətə anlatmaq üçün rəsmi Bakıya təxminən 3 ay vaxt lazım gəldi. Hətta sentyabrın 1-də Amerika Birləşmiş Ştatlarında keçirilmiş son görüşdə yüklərin paralel şəkildə bu yollar vasitəsilə daşınmasına dair razılıq əldə olunmasına baxmayaraq, bir ovuç separatçı özlərini vacib figur hesab edib, prosesin icrasına əngəl törətməyə çalışdılar. Bu yerdə qərb ölkələri sadəcə Azərbaycanın haqlı mövqeyinə dəstək verməli, razılaşmanın tələblərinin yerinə yetirilməsinə səy göstərməli idilər. Təəssüflər olsun ki, bu dəfə də əksini Azərbaycana qarşı ciddi təzyiq yolunun tutulduğunu gördük. Yalnız Laçın yolunun açılması kimi tələb irəli sürmək fikri məhz bölgədə sülh istəməyən beyinlərin məhsulu ola bilərdi. Hadisələrin gedişatı isə göstərdi ki, Azərbaycana qarşı bu cür münasibət təzyiq dili ilə danışmaq qəbul edilməzdi, mümkünsüzdü. Əvvəla onu deyim ki, bu məsələdə Azərbaycanın siyasi iradəsi və Azərbaycanın haqlılığının çox böyük rolu var. Ermənistanı dəstəkləyənlər Azərbaycan kimi bir dövlətin belə bir ciddi nəticə əldə eləməyindən narahatdırlar. Çünki onlar öyrəşməyiblər ki, qarşısındakı tərəf istədiyi nəticəyə nail olsun və onlar adətən dediyi sözlərin onların diktələrinin yerinə yetirəcəyini düşünürlər. Geosiyasi güc mübarizəsi aspektindən bu məsələyə baxdılar və Ermənistanı istifadə eləməyə çalışırlar. Həm beynəlxalq hüquqdan irəli gələn haqlılığımız, həm Azərbaycan siyasi iradəsi və sahədəki gücümüz bizim istədiyimiz nəticəyə nail olmasına imkanlar yaratdı bizə. Bəs görəsən, Amerika Birləşmiş Ştatları və Fransanın Ermənistana dəstək verməkdə məqsədləri nədir? Laçın-Xankəndi yolunun adının çəkilməsi, Ağdam-Xankəndi yolunun varlığının
görməməzliyə gətirilməsi və bu prosesdə Amerika Birləşmiş Ştatları, bu prosesdə Fransa Ermənistanın yanında olduğunu açıq aydın şəkildə növbət dəfə müdafiə etməyə başladı. Beynəlxalq protektor kimi özünü regionda Qarabağda görmək istəyən iki tərəf var. Bu Birləşmiş Ştatlardır və Fransa. Bu baxımdan da çox böyük cəmpaşanlıq edirlər. Ağdam-Xankəndi yolunu qətiyyən işləməsini qəbul etməyən Ermənistan və onun yaratdığı oyuncaq separatçı rejim Ağdam-Xankəndi yolu ilə yanaşı paralel şəkildə biz Laçın-Xankəndi yolunun da işləməsinə hazırıq və Azərbaycan bu istiqamətdə müvafiq adımlar atmağa hazır olduğunu bəyan edir. Proseslər bir daha göstərdi ki, İrəvan hakimiyyəti müstəqil xarici siyasət aparmaq imkanına malik deyil. Çünki həmin ölkələr üzdə ermənilərə dəstək verirlərmiş kimi görünsələr də, əslində öz maraqlarına çatmaq üçün Ermənistandan istifadə edirlər. Əsas niyyətləri də regionda sülhün yaranmasını əngəlləmək və öz təsir imkanlarını saxlamaq üçün münaqişənin davam etməsinə nail olmaqdır. Laçın Xankəndi və Ağdam Xankəndi yolları ətrafında yaranmış problem isə bu prinsipial məqamın təkcə Ermənistana deyil, ona təsir etməyə çalışan xarici güclərə də qəbul etdirilməsi ilə həllini tapdı. ABŞ yüklərin Ağdam və Laçın yolları ilə Xankəndiyə eyni vaxtda çatdırılmasını alqışlayır. Dövlət Departamentinin rəhbəri Antony Blinkenin sözlərinə görə ölkəsi davamlı sülhə nail olmaq üçün Azərbaycan və Ermənistanın səylərini dəstəkləyir. Amerika Birləşmiş Ştatları Qarabağa humanitar yüklərin Laçın və Ağdam yolu ilə eyni vaxtda çatdırılmasını alqışlayır və bunu irəliyə doğru mühüm addım hesab edir. Bu barədə Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinkenin bəyanatında deyilir. Dövlət Departamentinin rəhbəri qeyd edib ki, Birləşmiş Ştatlar davamlı sülhə nail olmaq üçün Ermənistan və Azərbaycanın səylərini dəstəkləyir. Qeyd edək ki, sentyabrın 18-də Ağdam-Xankəndi və Laçın-Xankəndi yolundan Beynəlxalq Qızıl Xaç Komitəsinin yük avtomobilləri keçib. Belə ki, Qarabağdakı qanunsuz rejim Beynəlxalq Qızıl Xaç Komitəsinin Xankəndi ofisinin və Rusiya sülh məramlılarının komandanlığının birgə təklifini qəbul edib. Bu da onların Azərbaycanın şərtlərinə tabi olduğunu göstərir. Davam edirik. Sentyabrın 19-da saat 01 radələrində Füzuli rayonu ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, yük avtomobilinin aşması nəticəsində Nazirliyin 3 əməkdaşı hadisə yerində həyatını itirib, 6 əməkdaşı isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alan şəxslər xəstəxanaya yerləşdirilib, araşdırma aparılır. Və sonda Masallıda tanışlar arasında düşən mübahisə qətlə nəticələndi. Belə ki, vətən müharibəsinin iştirakçısı bıçaqlanaraq öldürülüb. Hadisəyə səbəb nə olub? Təfərrüatlar barədə sıradakı materialda. Masallıda qətl hadisəsi baş verib. Rayon sakini 25 yaşlı Elməddin Kərimov aldığı bıçaq zərbəsindən hadisə yerində dünyasını dəyişib. Hadisənin təfərrüatına gəlincə, qətlə yetirilən 25 yaşlı Elməddin Kərimovla Masallı rayon Biləş kənd sakini 25 yaşlı Fuad Əsgərov arasında mübahisə yaranıb. Bu zaman Fuad Əsgərov dostu Qızlağac kənd sakini 23 yaşlı Höcrə Sultanova zəng edib. Onlar rayonun Olimpiya kompleksi deyilən ərazisində görüşüblər. Bu zaman Höcrə Sultanov özü ilə gətirdiyi bıçaqla Elməddin Kərimovun ürək nahiyəsinə bir bıçaq zərbəsi vurub. Dərhal hadisə yerinə təcili tibbi yardım briqadası cəlb olunub. Buna baxmayaraq Elməddin Kərimovun həyatını xilas etmək mümkün olmayıb. Saat 17:30 radələrində təbbin tabeliyində olan Masallı rayon mərkəzi xəstəxanasının təcili yardım bölməsinə müraciət daxil olmuşdur. Dərhal hadisə yerinə təcili yardım briqadası və həkimlər yönləndirilmişdir. Həkim briqadası hadisə yerinə getdikdən sonra məlum olmuşdur ki, xəsarət alan hadisə yerində dünyasını dəyişmişdir. Meyit hadisə yerindən götürülərək adət üzrə təhvil verilmişdir. Meyit müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Masallı rayon şöbəsinə təhvil verilib. Qətli törətməkdə şübhəli bilinən Fuad Əsgərov və Höcrə Sultanov saxlanılaraq istintaqa cəlb olunublar. Qeyd edək ki, qətlə yetirilən Elməddin Kərimov vətən müharibəsi iştirakçısı olub. Faktla bağlı cinayət işi başlanıb. Araşdırmalar davam etdirilir.
Belə dəyərli izləyicilərimiz, günün ilk xəbər buraxılışını təqdim etdik. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Saat 12 buraxılışında təkrarən görüşməyə ümidilə.